Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bu günler mən sizə gözəl, təmirli bir mənzili təqdim edəcəm, çəkib təqdim edəcəm. Mənzilimiz çox gözəl zövqlə təmir olunub. Təmir vaxtı bahalı materiallardan istifadə edilib mənzilimizdə. Mənzilimizin ilk öncə olaraq yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalıda, Əsəd Əhmədov küçəsində. Düz yol qırağında yerləşən yeni tikildə yerləşir. Mənzilimiz 17 mərtəbəli tikilinin 10-cu mərtəbəsində yerləşir. İndi isə mənzilin sizə dəhliz hol hissəsini təqdim edirəm. Gördüyünüz kimi geniş sahəsi olan belə bir dəhliz hol sistemimiz var. Xatırladım ki, mənzilimiz 70 kvadrat sahəyə malikdir. Bir otaqdan üç otağa düzəlmədir. Mənzilimizin sahəsi böyük olduğuna görə mənzilimiz geniş otaqları və belə geniş holu var. Gördüyünüz kimi bizi giriş qapısı qarşılayır. Qabağda giriş qapısı var. Giriş qapısından üst tərəfdə bizim sanitar qovşaqlarımız yerləşir. Belə gözəl təmirli sanitar qovşağımız var. Bütün aksesuarlarla təchiz olunub. Bahalı aksesuarlarla təchiz olunub. Döşəmə granit mərmərisi tipoldan ibarətdir. Duş kabin, hər bir şey ideal vəziyyətdir. İndi isə digər otaqları sizə təqdim edeyim. Bura bizim uşaq otağımızdır. Belə bir zövqlə təmir olunmuş uşaq otağımız var. İndi sizə böyük yataq otağımızı təqdim edim. Gördüyünüz kimi gözəl zövqlə təmir olunmuş belə bir yataq otağımız var. Xatırladım ki, mənzilimiz bütün əşyalarla birgə satılır. Qiymətə bütün əşyalar daxildir. Əşyalarımız çox bahalı əşyalardır, yəni ucuz olan əşyalardan deyil. Gördüyünüz kimi bizdə burada belə boşluq hissədə qardirov şkafı yerləşdirilib. Ətraflı sizə təqdim edim bura. Mənzilin istilik sistemi kombidir, radiatorlar quraşdırılıb, kombi aparatı var, tam işləyə vəziyyətdədir. Bura isə bizim mənzilin qonaq otağıdır. Studiya tipli belə bir qonaq otağımız var. Mətbəx mebelimiz çox bahalı mətbəx mebelidir. Yəni, gördüyünüz bu bütün əşyalar mənzilin qiymətinə daxildir. Sizə ətraflı təqdim edim. Qonaq otağımızdan eyvanımıza çıxışımız var. Eyvanımız plastik pəncərələrlə bağlanılıb. Mənzildə bütün əşyalar var. Kondisioner, soyuducu, hər bir əşyalar mövcuddur. Bütün əşyalar mənzilin qiymətinə daxildir. Əziz izləyicilər, videomuzu bəyənək, kanalımıza abunə olaq. Yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.